Replay YouTube kanalında gizli heç nə qalmayacaq. İnsanlara özüm kimi bilmişəm, çox nahaq. Səhvim var deyən, üzrümü də istəməyə bacararan, üzr istəmək, yəni alçalıq deyil, böyülüydür. Bəzi qohumlar var da ki, bu nədir, maşınlarla videolar falan, içində indi deyiblər. Qohum da atın atılma, satsa satılmır. Açıq saçıq geyinməklə önə getmək istəyirlər. Bizim insanlar burdan onu deyirlər ki, düz bir şey deyil, amma burdan da bəyənirlər, burdan da baxış sayı artır. Aa, bu mövzuya toxunmaq istəyirlər, çox qəşən mövzuya gəldiniz. İki dəmə anıçlarla özdən ulduz hesab edilir. Mahnı çıxaranda zəhər uşuna atarsan, mahnıma video çəkərsən, linki atıram sənə deyə müraciət edirlər. O mənim ürəyimi oğraya bilirsə, sözləri ilə oğraya bilər. Bir də ki, ətrini mənə özünə çəkə bilər. Açıq aşkar hər cümə saat 22:00-da. Baş sponsor gətir götür çatdırılma xidməti. Sponsor Köz Halil Usta.